Tapmacılar bir məşhur mahnıda deyildiyi kimi. Gənclər harda, Magda orada şüarını daim yüksək tutaraq yolumuzu Sabirabad rayonuna saldı. Bura gəlməyimizin səbəbi isə həm ziyarət, həm də rayonun aktiv gənclərindən siz Maglara xəbər çatdırmaqdır. Belə ki, Sabirabadda gənclik və dövlət müstəqilliyi gələcəyə baxış mövzusunda Davos formatında təşkil olunan iki paneldən ibarət forum baş tutdu. Forum öncəsi dövlət, hökumət nümayəndələri və tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin abidəsi önünə güllər dəstələri düzərək dahi şəxsiyyətə hörmət və ehtiramlarını bildirdilər. Daha sonra rəsmilər rayon mədəniyyət mərkəzinin foyesində təşkil olunan müxtəlif rəsm əsərləri ilə tanış oldular. Sərgidə yaradıcı gənclərin əl işləri nümayiş olundu. Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə baş tutan tədbirdə Aran İqtisadi rayonuna daxil olan şəhər və rayon gəncləri ilə birlikdə forumun ilk panel açılışı oldu. Əsas hədəflərdən ibarətdir ki, gənclərin ölkədə gedən proseslərdə iştirakçılığını artırmaq, onların qərar vermə proseslərində iştirakını artırmaq. Biz onlara yönəlmiş bütün dövlət proqramları və qanun layihələrinin mütləq şəkildə ilk öncə dəfələrlə gənclərin ictimai müzakirəsinə çıxardırıq. Daha sonra artıq adi dövlət qurumlarına razılaşma üçün təqdim edirik. Və inanıram ki, bu regional forumlarla iştirak da onlar üçün həm onlar üçün bir təcrübədir, onlar üçün əlavə məlumatını əldə etmək üçün bir imkandır və eyni zamanda region gəncləri bir-birini tanıyırlar. Gələcək burada yəni ictimai təşkilat nümayəndələri də var. Gələcəkdə qarşılıqlı əməkdaşlıq da qurula bilər. Bəs görəsən region gəncləri keçirilən forumla bağlı hansı bilgilərə yiyələndilər? Təhsillə bağlı yeni layihələr, proqramlar və yaxud da vətəndaş cəmiyyəti ilə bağlı yeni planlar bizim maraq dairəmizdə idi. Mənə görə forum gənclər üçün bir uğur mənbəyi oldu və gənclərin inkişafı bundan sonra daha da müsbət və daha da geniş şəkildə olacaq. Bu cür forumların təbii ki, çox gözəldir ki, biz region gəncləri olaraq eyni zamanda öz problemlərimizi və öz təkliflərimizi irəli sürmək üçün böyük bir belə deyək də arenadır. Maglar, birinci panelin sonunda bir qrup aktiv və yaradıcı gənc fəxri fərmanlarla təltif olundu. Nahar fasiləsindən sonra forumun ikinci panel açılışı oldu. Bu hissədə birbaşa gənclərlə çalışan dövlət qurumlarının rəsmiləri çıxış edərək iştirakçılarla maraqlı diskussiya keçirdilər. Tədbirdə fəal gənclərin suallarına bir-bir aydınlıq gətirən Gənclər Təşkilatı Milli Şuranın baş katibi Seymur Hüseynov MAG-a özəl müsahibə verdi. Forumda da biz gördük ki, gənclərimiz həqiqətən sahibkarlıq fəaliyyəti ilə məşğul olmağı çox maraqlıdır. Və burada həm ənənəvi sahibkarlıqdan söhbət gedir, həm innovativ sahibkarlıqdan, eyni zamanda fermer təsərrüfatından və aqrar sahədən. Bugün gənclərimiz çalışırlar ki, təhsillərini təkmilləşdirsinlər, müxtəlif mövzularda təlimlərdə iştirak eləsinlər və cəmiyyətdə layiqli yerini tutsunlar. Forumun yekununda bir qrup aktiv gənc tədbirlə bağlı öz təəssüratlarını gənclərin güzgüsü MAG-la bölüşməyi unutmadılar. Həqiqətən də bu forum bizim maraq dairəmizdə olan problemlərin həlli üçün çox yaxşı məncə nəticələr verəcək. Regional forumda bir çox mühüm məsələlərə toxundu. Əsasən təhsil və gənclərin intellektual inkişafı ilə bağlı. Forumun belə ümumi regionlarda keçirilməsi daha çox belə region gənclərinə olan prezidentimizin diqqətini göstəricisidir. Tədbir incəsənət ustalarının iştirakı ilə keçirilən konsert proqramı ilə davam etdi. Bu da MAG komandasının Sabirabadda keçirdiyi məhsuldar növbəti bir gün. Yeni görüşlərə qədər, hələlik MAG-lar.